Yeni Azərbaycan Partiyasının mərkəzi aparatında Partiyanın Veteranlar Şurasının üzvü Əli Həsənovun 75 illik yubileyi münasibətilə görüş keçirilib. Yubilyarı doğum günü münasibətilə təbrik edən Yeni Azərbaycan Partiyası sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budaqov, Əli Həsənovun Heydər Əliyev ideyalarına sadiq, möhkəm əqidəli və vətənpərvər şəxsiyyət kimi uzun müddət müxtəlif sahələrdə uğurlu fəaliyyət göstərərək, öz üzərinə düşən vəzifələri layiqincə yerinə yetirdiyini və ölkəmizin inkişafına samballı tövbələr verdiğini deyib. Əli Həsənovun 2013-2021-ci illərdə Yeni Azərbaycan Partiyasının sədr müavini kimi partiyanın təşkilatlanmasında və inkişafında xidmətlər göstərdiyi xüsusi vurğulanıb. Tahir Budaqov onun hazırda da YAP Veteranlar Şurasının üzvü kimi ümumili liderin zəngin dövlətçilik irsinin və əbədi yaşar ideyalarının Yeni Azərbaycan Partiyasının tarixi ənənələrlə müasir çağırışların vəhdətinə və varislik prinsipinə əsaslanan siyasi dəyərlərinin gənc nəsli aşılanması istiqamətində məqsəd yönlü fəaliyyətini uğurla davam etdirərək partiyanın həyatında yaxından iştirak etdiyini diqqətə çatdırıb. Yeni Azərbaycan Partiyası Veteranlar Şurasının sədri Arif Rəhimzadə, Əli Həsənovun hazırda YAP Veteranlar Şurasının üzvü kimi səmərəli fəaliyyət göstərdiyini deyib, yubilyara fəaliyyətində yeni uğurlar arzulayıb. Göstərilən diqqətə və ünvanına söylənilən xoş sözlərə görə təşəkkürünü bildirən Əli Həsənov, Azərbaycanı tərəqqi və zəfər zirvəsinə yüksəldən Heydər Əliyev ideyalarına daim sadiq olacağını söyləyib. O, ümummilli liderin ideyaları əsasında və Prezident İlham Əliyevin rəhbərliyi ilə uğurla inkişaf edən, Azərbaycanın tərəqqisində müstəsna rol oynayan Yeni Azərbaycan Partiyasının həyatında yaxından iştirak etməkdən qürur duyduğunu bildirib.